Gününüz xeyirli olsun dostlar, vacib bir xəbəri diqqətinizə çatdıracağım. Suyunuz yenidən kəsiləcək. Avqustun 30-da gecə saat 12-dən başlayaraq gün ərzində Bakının Nəsimi, Xətayi, Səbail rayonlarını içməli su ilə təmin edən magistral xəttində təmir bərpa işləri aparılacaq. Statinfo xəbər verir ki, bu barədə Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinə daxil olan iri şəhərlərin Birləşmiş Su Təchizatı Xidməti məlumat yayıb. Bildirilib ki, bununla əlaqədar Xətai rayonunun Yusif Səfərov küçəsinin bəzi yaşayış massivlərində, Sabayır rayonunun Neftçilər Prospekti ərazisində Rəşid Behbudov, Bülbül, Puşkin, Zərifə Əliyeva, Üzeyir Hacıbəyov, Xəqani, Nizami küçələrinin bir hissəsində Nəsimi rayonunun Şamil Əzizbəyov, Dilarə Əliyeva, 28 May, Rəşid Behbudov, Elman Ovçiyev, Puşkin, Mehdi Mehdizadə küçələrinin Drogal döngəsi Azadlıq prospektinin bir hissəsində suyun verilməsində fasilə yaranacaq. Suyun əvvəlki rejimlə verilməsi 31 avqust gecə saat 12-dən sonra bərpa olunacaq. Qurum müvəqqəti narahatlığa görə abonentlərdən üzr istəyir.